Hörmətli tamaşaçılar, bu gün sizə narın faydaları və bilinməyən cəhətləri haqqında danışacağıq. Nar insanı arıqladırmış. Bəs bu haqda bilirdinizmi? Elə isə başlayaq. Nar insan üçün ən xeyirli bitkilərdən biridir. Nar vitamin və mikroelementlərlə olduqca zəngindir. Narda olan antioksidantlar orqanizmdə yaranan müxtəlif zərərli maddələrlə mübarizə aparmağa kömək edir. Orqanizmi cavanlaşdırır. Tədqiqatçılar narın xərçəngin profilaktikasında böyük rol olduğunu sübut edirlər. Nar insanın ürək damar, mədə bağırsaq, immun və s. sistemlərinə çox müsbət təsir edir. Qanda hemoqlobinin səviyyəsini artırır. Nar qurd qovucu təsirə də malikdir. Bəli, düz eşitdiniz, qurd qovucu təsirə. Nar orqanizmi təmizləyir və yağları yandırır. Adətən qışda idmanla məşğul olmağın çətin olduğu deyilir. Hava soyuq olur və heç bir yerə çıxmaq istəmirsən. Yağ və pi isə üst-üstə yığılır. Belə də mütəxəssislər nar yeməyi məsləhət bilirlər. Dietoloq Sevinç Bakan arıqlamaq istəyənlərə bəzi məsləhətlər verib. Qışda əsas yemək aralarında portağal, narinci, fındıq, qoz, qatıq, ayranla yanaşı gündə bir dəfə nar yeyin. Nar qışın qızıl meyvəsidir. Bəli, qızıl meyvəsi. O həm orqanizmin immunitetini artırır, onu təmizləyir, həm də yağları yandırır. Dietoloq həmçinin bildirir ki, şəkərli diabet xəstələri üçün də nar faydalıdır. Çünki nar qanda şəkərin miqdarını tənzimləyir, ürək və damar xəstəliklərindən qoruyur. İdman salonuna gedə bilməyənlərə dietoloq evdə hərəkətsiz qalmamağı tövsiyə edir. Qışda çoxları idman etmək istəmirlər, amma bunun da öhdəsindən gəlmək olar. Məsələn, televizora oturub baxmayın, otaqda ora-bura gəzinərək izləyin, oturmuşsunuzsa əl qolunuzu hərəkət etdirin, nahar edəndən sonra boşqabları masadan mətbəxə dək bir-bir aparın, sinəyə yığmayın. Ev işi görərkən də bədən üzvlərinizi çalışdırın. Hər gün musiqi altında azı 15-20 dəqiqə rəqs edin. Həkimlər bildirirlər ki, nar şirəsi sürətli arıqlamağa kömək edir. Bu məqsədlə 100 qram nar şirəsinə 100 qram su qatıb yeməkdən yarım saat öncə için. Arıqlamaq üçün olduqca səmərəli vasitə nar həlimidir. Onu hazırlamaq olduqca sadədir. Bunun üçün bir orta narı dənəliyib blenderdən keçirirsən. Ona 2 xörək qaşığı zeytun yağı əlavə etmək lazımdır. Vasitə yeməkdən qabaq gündə 2 dəfə 1 xörək qaşığı ilə qəbul edilməlidir. Kurs müddəti isə 1 aydır. Ümid edirik ki, sizə hər tərəfli narın faydaları haqqında məlumat verdik. Əməyə qarşılıq olaraq kanalımıza abunə olub bildiriş butonuna basa bilərsiniz. Videonu bəyəndinizsə, like düyməsinə basaraq like etməyi də unutmayın. Orxan Şirinli, Show TV. Hörmətli tamaşaçılar, təmiz və keyfiyyətli xalis bal əldə etmək istəyirsinizsə, mütləq telefon nömrələrimizlə əlaqə saxlayın. Artıq bal süzüldü və sizin yolunuzu gözləyir. Telefon 051-546-39-39. Maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.